Paris 2024 yay olimpiya oyunlarında qızıl medal qazanan Azərbaycan cüdoçuları vətənə qayıdıblar. Onlar üçün Heydər Əliyev Beynəlxalq Hava Limanında xüsusi ansamblın müşayiəti ilə qarşılanma mərasimi təşkil edilib. Qarşılanma mərasimində idmançıların qohumları, rəsmilər və digər şəxslər iştirak edib. Əvvəlcə dövlət himni səsləndirilib. Daha sonra cüdoçularımıza gül dəstələri və hədiyyələr verilib. Olimpiya çempionu Hidayət Heydərov ikinci dəfə olimpiya çempionu olmaq istədiyini bildirib. Əlbəttə ki, 2028 Los Angeles olimpiadasıdır. Ona kimi də çoxlu yarışlar var, Avropa dünya çempionatları var. İnşallah ki, qısa bir fasilədən sonra yenə arenalara qayıdacaq. İkinci dəfə olimpiya çempion olmaq istəyirəm. Yəni, bunun üçün əlimə gələn edəcəm və mən ikinci dəfə olimpiya çempion olacaq. Как я себя могу чувствовать? Отлично, замечательно. Azərbaycana qızıl medal gətirməyimə çox şadam. Sənin üçün sevinən, dua edən və dəstək verən insanları görəndə insan əlbəttə ki, özünü çox gözəl hiss edir. Hisslərim sözlə ifadə ediləsi deyil. Bütün həyatın boyu hədəfinə doğru gedirsən və bir gün arzuna çatırsan. Bundan böyük xoşbəxtlik ola bilməz. Azərbaycan золотую медаль. Qeyd edək ki, 33-cü yay olimpiya oyunlarında Azərbaycan cüdoçuları Hidayət Heydərov və Zəlim Kotsayev fəxri kürsünün ən yüksək pilləsinə qalxaraq Parisdə dövlət himnimizi səsləndiriblər. Bununla da Azərbaycan olimpiadanın cüdo yarışlarında medal sıralamasında ikinci yeri tutub. Bu göstərici Azərbaycan cüdosunun tarixində bir ilkdir. Nurlan Rafiqoğlu, Zamiq Aslanov, APA TV.